Sağ olun değerli şagirdler. Bugünkü dersimiz təsirli hal haqqında olacaq. Təsirli hal kimi, nəyi, haranı suallarına hər hansı birinə cavab verir. Şəkilçisi ı üstüdür. Yəni ı, i, u, ü, n, ni, nu, nü. Təsirli halda qeyri-müəyyənlik bildirən, daha doğrusu təsirli halda yəlik hal kimi müəyyənlik və qeyri-müəyyənlik bildirməklə iki yerə bölünür. Yəni, qeyri-müəyyənlik bildirən digərlik halı nə idi? Bundan əvvəlki dərsimiz idi. Nə sualına cavab verildi? Eyni ilə də təsirli halında nə sualı var? Deməli, ümumi olaraq nə sualına cavab verən ismin 3 halı var. Adlıq, yəlik, bir də təsirli hal. Müəyyənlik bildirən təsirli hal kimi nə, haranın suallarına cavab verir? I, I, U şəkilçisini qəbul edir. Qeyri-müəyyənlik bildirən təsirli halısı dediyimiz kimi məna ümumi olur, yəni ümumi əşyanı bildirir, şəkilsiz işlənir və sualda nə sualdır? İnsan anlayışı bildirsə belə, qeyri-müəyyən bildirir, yəlik halda, təhsili halda, insan anlayışı bildirsə belə nə sualına cavab verirlər? Bəs biz nə sualına cavab verən qeyri-müəyyənlik bildirən təhsili halı adlıq halda necə fərqləndirəcək deyirsinizsə, bunun üçün bir neçə yolumuz var. Gəlin o yollarımıza baxaq. İlk olaraq qeyri-müəyyənlik bildirən təsirli halda olan ismi həmişə müəyyənlik bildirən təsirli halda çevirmək olur. Yəni, bir sözdə nə sualını cavab verən isim varsa, onu biz nə yox, nəyi sualını cavab verən kimi dəyişə bilirik. Yəni, o sözün üzərinə təsirliyin şəkilçisini artıra bilirik. Məsələn, Həsən çörək aldı. Nə aldı? Çörək aldı. Görürsünüz, nə sualına cavab verir? Həsən çörəyi aldı. Görürsünüz. Rahatlıqla bunun yerinə mən iyi qoya bilirəm. İyi qoyandır, artıq çıyı əvəzləməsi olur. Bu 5-ci dərsimizdir. Gördüyünüz kimi, rahatlıqla biz təhsil alan şəkilçisini bura artıra bildik. Deməli, ilk olaraq yadınıza saxlayırıq ki, həmişə müəyyənlik bildirən təhsili hala çevirə bilir. İkinci qaydamız, qeyri-müəyyənlik bildirən təhsili halı söz həmişə xəbərin yanında gəlir. Aldı, verdi, satdı, nəmi oxudu, bu tipli sözlərin xəbərin yanında gəlir, nə sualına cavab verir və biz o sözü xəbərin yanından götürüb cümlənin əvvəlinə aparmaq istədikdə avtomatik olaraq müəyyənlik bildirən təhsil yalan çevirəcək. Yəni, təhsil yalan özünün sualı, nə deyir, şəkilçisini qəbul edəcək. Məsələn, dedik ki, Həsən çörək aldı, elə mi? Həsən çörəyi aldı. Və yaxud da mən bu çörək gözləyib xəbərin yanında işlənir. Bəli. Mən bu çörəyi götürüb cümlənin əvvəlinə keçirtmək istəsəm nə baş verəcək? Çörəyi Həsən aldı. Gördünüz, nə oldu? Avtomatik olaraq təsirli halın şəkilçisini qəbul etdi. Qeyri-müəyyənlik bildirən təsirli hal dedik nə olacaq? Xəbərin yanında gələcək. Yəni xəbərin yanında gələcək. Biz onu xəbərin yanından götürüb cümlənin əvvəlinə aparmaq istədikdə o avtomatik olaraq müəyyənlik bildirən təsirli hala çevriləcək, yəni təsirli hala şəkilçisini qəbul edəcək. Əgər qəbul etməsə, cümlənin əvvəlinə keçirdirsən və heç bir şəkilçi qəbul etmədən cümlənin məna dəyişmirsə, deməli o adlıq haldadır, təsirli halda deyil. Deməli uşaqlar, nə sualına cavab verən bir söz gördükdə, onu o dəqiqə biz şey götürməyəcəyik. Yəni, adlıq hal kimi götürməyəcəyik. Məsələn, Həsən çörək aldı, nə aldı? Biz bunu, çörək sözünü burada adlıq halda və yaxud da mübtəda kimi götürə bilməyəcəyik. Çünki diqqət etməyimiz lazımdır ki, bu qeyri-müəyyən bildirən təhsili hal olsun bəlkə. Bəlkə qeyri-müəyyən bildirən təhsili haldır və yaxud da bəlkə qeyri-müəyyənlik bildirən yəlik haldır. Ona görə diqqət etməyimiz lazımdır. Nə sualını görən kimi o dəqiqə halı götürməyə tələsməyin. Bütün yolları yoxlayın. Qeyri-müəyyənliyi necə fərqləndirəcəyik, yəni yəlik halı necə fərqləndirəcəyik, bundan öncəki dərsimiz idi. Bugün isə hələ ki qeyri-müəyyənlik bildirən təhsili halı adlıq halı necə fərqləndirəcəyik, onu deyirik. Deməli, ilk olaraq nə dedik? Nəyi sualını, nəyi, nə sualla əlaqəli? Yəni, demək istəyirik ki, nə sualına əlavə, onu biz nəyi sualına da çevirə bilirik. Necə çeviririk? Müəyyənlik bilən təhsil yalan şəkilçisini əlavə etməklə. İkincisi, xəbərin yanında gəlir, həmişə xəbərin yanında gəlir və biz o sözü xəbərin yanından götürüb cümlənin əvvəlinə keçirtmək istədikdə o avtomatik olaraq müəyyənlik bilən təhsil yalan şəkilçisini qəbul edir. Daha sonra,
Adlı halda olan ismin qarşısında o bu əvəzliklərin hər hansısa birini qoymaq olur. Yəni işarə əvəzlikləri olan o bu əvəzliklərin hər hansısa birini qoymaq olur. Lakin qeyri-müəllif dildən təhsil alan qarşısında biz bunları qoya bilmirik. Məsələn, kitab maraqlıdır. Bu kitab maraqlıdır. O kitab maraqlıdır. Görsün deyə bilirik. Deməli kitab sözü burada nədir? Adlı haldadır. Nə kitab? Və yaxud da kitab oxuyuram. Nə oxuyuram? Kitab oxuyuram. İndi bu buradakı adlı haldadır mı? Baxaq. Bu kitabı oxuyuram. O kitabı oxuyuram. Alınmır. Bu kitabı oxuyuram deyə bilirsən. Bu kitabı oxuyuram deyə bilmirsən. Deməli kitab sözü burada nədir? Adlı halda deyil. Qeyri-müəllif bildirən təsirli haldadır. Bundan əlavə nə edirik? Kitabı oxuyuram. İki, başqa bir qaydamız nədir? I şəkilsini artırmaq. Kitabı oxuyuram. Alınır mı? Bəli, alınır. Deməli, həm də xəbərin yanında gəlif mi? Gəlif. Deməli, bu söz nədir? Adlı halda deyil, təsirli haldadır. Üçüncü bir qaydamız. Adlı halda işlənmiş sözə hal şəkilsini artırsaq cümlənin mənası pozulur. Lakin müəyyənlik, qeyri-müəyyənlik birdən təsirli halda belə deyil. Onun şəkilsini artırıram və heç bir məna dəyişmir. Məsələn, ovçu tülkü gördü. Ovçu tülkü gördü. Ovçunu tülkü gördü. Məsələn, bunu çevirəm. Təsirli hal şəkilsini artırırım. Ovçunu tülkü gördü deyə bilirik. Cümlənin mənası dəyişdi. Görürsünüz, tam tərsi oldu. Başqa bir şey oldu. Deməli, ovçu sözü burada hansı haldadır? Adlı haldadır. Bəs tülkü hansı haldadır? Xəbərin yanında gəlib, gəlib. Mən buna təsirli hal şəkilsini artırırım. Ovçu tülkünü gördü. Alınır, alınır. Və yaxud da mən bunu götürüb cümlənin əvvəlinə gətirirəm. Tülkünü ovçu gördü. Görürsünüz, tülkünü olur. Tülkü ovçu gördü olmur. Tülkünü olur. Yəni müəyyənlik bildirən təsirli hal şəkilsini qəbul edir. Deməli ovçu tülkü gördü cümləsindəki tülkü sözü hansı haldadır? Qeyri-müəyyənlik bildirən təsirli halda. Ovçu sözü hansı haldadır? Adlı halda. Belə. Yəni əsasən bu yollarla fərqləndirmək olar. Bəs ı şəkilsinin mənsubiyyət yoxsa təsirli hal olduğunu necə fərqləndirəcəyik? Bunu mənsubiyyət şəkilsini izah edərkən dedik. Qarşısına onun əvəzliyini qoyuram və yaxud da baxıram görüm özündən əvvəl yəlik halı söz var mı? Yəli halı söz varsa zaten onu qoymağa ehtiyac yoxdur. Məsələn, şairin səsi deyirəmsə, şairin səsi. Day, bura onun qoymağa ehtiyac yoxdur. Çünki bilirəm ki, şairin sözü yəli haldadır. Yəli halı sözdən sonra da mənsubiyyət şəkilsiz söz gələcək. Buradakı i artıq mənsubiyyətdir. Yəni, hal şəkilçisi olmur. Şairin sözü yoxdursa, yəni yəli halı söz yoxdursa sözünə əvvəl onun qoyuram. Onun səsi alınırsa, deməli səsi sözündəki i mənsubiyyət deyil, təsirli hal deyil. Bu sözdə mənsubiyyət şəkilçisi qəbul edibsə, deməli adlı haldadır. Yəni başqa hal şəkilçisi qəbul etmədiyi müddətcə bu adlı halda olmuş sayılır. Belə. İndi isə baxaq dərsliyimizdə olan tapşırıqlarımıza. Şeydə müəyyənlik və qeyri-müəyyənlik bildirən təsirli halda işlənmiş sözləri seçin. Adam var ki, çörəyi tapmaz dünyada. Dünyada çörəyi tapmaz. Görürsünüz, çörəyi. Rahatlıqla mən bunu qeyri-müəyyənlikdə müəyyənliyə çevirə bilirəm. Deməli, bu nə oldu? Bu oldu qeyri-müəyyənlik bildirən təsirli hal. Adam var yağ yiyər, yağı yiyər olmalıdır. Yağı yiyər, balı bəyənməz. Yəni biz istəsək bunu müəyyənliyə çevirə bilirik. Bu da qeyri-müəyyənlik bildirən yiyəlik halıdır. Balı bəyənməz, daha doğrusu təsirlikdir. Balı bəyənməz, nəyi bəyənməz? Balı. Görürsünüz, artıq burada müəyyənlik bildirən təsirli haldır. Yəni şəkilçi birbaşa olaraq işlənir. Deməli, çörəkdən yağ sözü qeyri-müəyyənlik bildirən təsirli halda, balı sözü isə müəyyənlik bildirən təsirli halda işlənmişdir. Yeddinci tapşırığımıza baxaq. Mən həqiqət aşiqiyəm, mənim vicdanım ləkə götürməz. Altına xətt çəkim sözlər hansı haldadır? Həqiqətin aşiqiyəm. Özü mən həqiqətin aşiqiyəm. Nə oldu bu? Qeyri-müəyyən bildirən yiyəlik halda oldu. Özündən sonra da mənsubə şəkilsiz söz gəlib mi? Gəlib. Mənim vicdanım ləkəni götürməz. Baxın, xəbərin yanında gəlib, gəlib. Nə sual cavab verir? Verir. İndi mən bunu müəyyənliyə çevirə bilirəmmi? Mənim vicdanım ləkəni götürməz. Çevirə bilirəm. Bəs gəlin bunu cümlənin əvvəlinə aparım. Ləkəni mənim vicdanım götürməz. Görürsünüz, ləkə mənim vicdanım götürməz demirsən. Ləkəni mənim vicdanım götürməz. Görürsünüz, çevrilir təsirli hala. Yəni şəkilsin qəbuldür. Deməli, ləkə sözü burada hansı haldadır? Qeyri-müəyyənlik bildirən təsirlikdə. Bu hansı halda idi? Qeyri-müəyyənlik bildirən yiyəlik halda. Həqiqət aşiqə. İkinciyə baxaq. Bundan sonra quş
civiltisinə oxşayan bir səs eşitdim. Quşun civiltisi. Quşun civiltisi. Nə oldu bu? Qeyri-müəyyənlik bildirən yerlik aldı. Quş civiltisi, quşun civiltisi. Oxşayan bir səs eşitdim. Oxşayan bir səsi eşitdim. Quşun civiltisinə oxşayan bir səsi eşitdim. Yəni, avtomatik olaraq bu nə olur? Təhsili hal şəkilçisi qəbul edir və cümlədə heç bir məna dəyişmir. Məna pozulmur. Deməli, səs sözü burada qeyri-müəyyənlik bildirən təsirli haldadır. 8-ci tapşırığımıza baxaq. Cümlələrdə bilik sözü hansı hallarda işlənir? Baxaq. Ən böyük sədəqə bilməyənlər arasında bilik yaymaqdır. Xəbərin yanında işlənib nə sualına cavab verir? Gəlin, biz bunu müəyyənliyə çevirək, görək alınacaq mı? Ən böyük sədəqə bilməyənlər arasında biliyi yaymaqdır. Bəli. Biliyi yaymaq ən böyük sədəqədir. Görürsünüz, demək olur. Bilməyənlər arasında biliyi yaymaq ən böyük sədəqədir. Demək olur. Yəni, mən bu bilik sözünü neynədim? Müəyyənlik bildirən təsiri alıb çevirə bildim və cümlədə heç bir məna pozulmadı. Deməli, bu qeyri-müəyyənlik bildirən təsirlik halmış. Bilik insanı bütün bəlalardan qoruyan zirəkdir. Bilik insanı bütün bəlalardan qoruyan zirəkdir. Baxın, görürsünüz, insanı sözü ilə bilik sözü bir-birinə əlaqəlidir. Yəni, insanı sözü biliyə aid deyil. Və bu bilik sözündən bu söz ayrı-ayrı bir şeydir. Bu sual, gəlin bunu təhlil eləyək. İnsanı bütün bəladan qoruyan zirəkdir. Nə? Zirəkdir. Nə? Bilik. Görürsünüz. Bilik və insanın sözləri bir-birinə əlaqəli olmadığı üçün. Bu ayrıqdan nə sualına cavab verdiyi üçün. Və mən bunu istər müəyyənlik, daha doğrusu istər yəlik aldı, istər də təhsil aldı, istərə bilmirəm. Məsələn, gəlin buna yəliyin şəklini atıram. Biliyin insanı bütün bəladan qoruyan zirəkdir. Görürsünüz, alınmır. Biliyin insanı bütün bəlalardan qoruyan zirəkdir. Belə demirik ki, və yaxud da biliyi insanı bütün bəlalardan qoruyan zirəkdir. Bunu da demək olmaz. Çünki desəm, artıq mənsubiyyət artırmış olaram. Onun biliyi insanı bütün bəlalardan qoruyan zirəkdir. Görürsünüz? Yəni, mənim artırdığım iyi şəkilçisi, təhsil yalı şəkilçisi olmadı. Deməli, artırmaq mümkün olmadısa bu hansı haldadır? Adlı haldır. Kitab bilik mənbəyidir. Kitab biliyin mənbəyidir. Görürsünüz, rahatlıqla deyə bilirəm. Biliyin mənbəyidir. Deməli, bu hansı haldadır? Qeyri-müəyyənlik bildirən yəlik haldadır. Birinci cümlədə qeyri-müəyyənlik bildirən təsirlik, ikinci cümlədə adlıq, üçüncü cümlədə isə qeyri-müəyyənlik bildirən yəlik haldadır. Görürsünüz ki, söz kökü eynidir, başqa şəkilçi yoxdur, sualları eynidir, lakin hər cümlədə başqa bir halda oldu. Üç haldan üçündə də oldu. Deməli, biz qarşımıza çıxan sözün hansı halda olduğunu qərar vermək üçün tələsməməliyik. Cümlədəki mənasına, sualına, formasına, hər bir şeyə xüsusilə diqqət etməyimiz lazımdır. Dərslikdə 10 tapşırıqlarımız bitdi. Mövzunun daha yaxşı anlaşılması üçün deyirəm ki, bəlkə topluda olan bir neçə testimizə baxaq. İsmin hallanması ilə əlaqəli. Məsələn, 7-dən başlayaq. Hansı cümlədə qeyri-müəyyənlik bildirən təhsili aldığına isim işlənmişdir? Məhsul yığılanda görüşərik. Bax, xəbərin yanında işləməyibdir bu bir. İkincisi, məhsulu yığılanda görüşərik demək olmur. Çünki onun məhsulu yığılanda görüşərik. Mənsubiyyət artırmış oldum, amma təhsili artıra bilmədim. Göyün üzü buludsuz idi. Burada nə sualına cavab verən söz yoxdur. Yəni, qeyri-müəyyənlik bildirən təhsili alın sualı nədir də? Kitab yazmaq çətin vəziyyətli işdir. Nə kitab? Xəbərin yanında gəlir, gəlir. Gəlin, biz bu məyinini çevirək. Kitabı yazmaq çətin vəziyyətli işdir. Görürsünüz, alınır. Məna pozulmur ki, xeyr. Deməli, C variantıdır cavabımız. Kitab sözü burada nədir? Qeyri-müəyyənlik bildirən təsirli haldadır. Döyüş vaxtı cəsarət əsas işdir. Döyüş vaxtı. Döyüş sözü burada hansı alır? Qeyri-müəyyənlik bildirən yəlik alır. Döyüşün vaxtı. I da burada nə oldu? Mənsubiyyət şəkilçisi. Hirsi çoxdan soymuşdu. Onun hirsi çoxdan soymuşdu. Deyə bilirəm, bilirəm. Deməli, bu iyi şəkilçisi budur nədir? Mənsubiyyə şəkilçisi, heç hal şəkilçisi də deyil.
Biz sülh tərəfdarıyıq. Biz sülhün tərəfdarıyıq. Gözünüz demək olur. Deməli bu keçən dərsimiz idi. Nədir? Qeyri-müəyyənlik bildirən yiyəli kallı sözdür. Yol ismi hansı cümlədə təsili halda işlənmişdir? Gəlin yoxlayaq. Yolları burada ayrılırdı. Cəmdə olduğu üçün gəlin üçün şəxsin cəmini atıraq. Onların yolları burada ayrılırdı. Onların yolları burada ayrılırdı. Görürsünüz, deyə bilirəm rahatlıqla. Deməli, buradakı ı şəkilçisi nədir? Mənsubiyyət şəkilçisidir. Kəndin yolu var. Bax, kəndin yolu. Görürsünüz, nə oldu? Bu yol sözü kəndin sözünə aid oldu. Buradakı yəlikdir. Yol sözündəki ı isə mənsubiyyət şəkilçisidir. Bu mənsubiyyət oldu. Çünki özündən qabaq yəlik halı söz gəlir. Biz kəndə dağ yolu ilə getdik. Yəni gəldik. Dağ yolu ilə gəldik. Dağın yolu ilə gəldik. Görürsünüz, dağın yolu. Dağ burada nədir? Qeyri-müəyyənlik bildirən yəlik haldadır. Yolu sözündəki u isə mənsubiyyət şəkilçisidir. Görünən maşın yolu idi. Görünən maşının yolu idi. Yol nəyə aiddir? Maşına aiddir. Maşının da. Buna görə maşın olur qeyri-müəyyənlik bildirən yəlik. Yolu sözündəki u isə olur mənsubiyyət şəkilçisi. Sel yolu dağıtmışdı. Buradakı onu necə yoxlayıram? Qarşısına onun qoyuram. Sel onun yolu dağıtmışdı. Demək olur? Xeyr, olmur. Sel onun yolu dağıtmışdı. Belə bir məna alınmır. Deməli, U şəkilçisi budur nədir? Təhsili A şəkilçisidir. Nə sel dağıtmışdı? Nəyi yolu? Görürsünüz, təhsili A şəkilçisini, daha doğrusu sualını qəbul etdi mi? Nəyi dağıtmışdı? Yolu dağıtmışdı. Onun da qoyanda alınmasa, deməli, bu mənsubiyyət deyil. İsmin hansı halı özünə sonra mənsubiyyət şəkilçili söz tələb edir? Yəlik halı. Bizlik ki, yəlik halı sözlə mənsubiyyət şəkilçili söz bir-birinə əlaqəlidir və onlar hər zaman demək olar ki, yan-yana gəlirlər. Qeyri-müəyyənlik bildirən iki halımız var. Yəlikdən təhsili halı. Yəlik və təhsili görür ki, cavab A variantıdır. Digər halların belə bir forması yoxdur. Baxa, hansı cümlədə kitab sözü təhsili haldadır? Yoxlayaq. Dostum kitab həvəskarıdır. Kitab həvəskarı nədir? Kitabın həvəskarı. Buradakı ı mənsubiyyətdir. I, bu kitab nə oldu? Qeyri-müəyyənlik bildirən yiyəlik al. Bizə təhsili al istəyir. Kitab bilik mənbəyidir. Bax, biliyin mənbəyi. Bilik burada qeyri-müəyyənlik bildirən yiyəlik aldı. Amma kitab, gözünüz bu sözlərlə əlaqəli deyil. Nə kitab? Bilik mənbəyidir. Kitabı bilik mənbəyidir demək olmur. Kitabı evdə qalıb. Onun kitabı evdə qalıb. Deyə bildim mi? Deməli, ı burada nədir? Mənsubiyyət. Qoya bildimsə, mənsubiyyətdir. Bu, maraqlı kitabdır. Birbaşa xəbərlik şəkilçisi varsa və başqa bir şəkilçisi yoxdur, o nə olur? Adlı halda. Çünki adlı hal ismin digər şəkilçilərini, yəni cəmi şəkilçisini, mənsubiyyəti, xəbərliyi qəbul edə bilir və adlı halda olaraq qalır. Çox kitab oxumaq insanın məlumatını artırır. Kitabı oxumaq insanın məlumatını artırır. Görürsünüz, mən rahatlıqla bunu müəyyənlik bildirən təhsili halı çevirə bildim. Mən burada nə görüb de, bu variantı silməli deyiləm ki, yoxlayaq görə bu müəyyənliyə çevirmək olur, olmur. Xəbərin yanında gəlibsə, deməli, bir qədər şansımız var da, yoxlayaq. Kitabı oxumaq insanın məlumatını artırır. Görürsünüz, alınır. Məna dəyişmir ki, məna pozulmur ki. Deməli, nədir? Cavab Y variantı. Kitab sözü burada qeyri-müəyyənlik bildirən təhsili halıdır. Bizdən istəmir ki, müəyyənlik olsun, qeyri-müəyyənlik olsun. Ümumi olaraq təhsili halı istəyir. Amma uşaqlar, belə bir sual olsaydı ki, təsirlik hal şəkilçili sözü seçin, biz bunu götürə bilməzdik. Çünki nə olsun ki, bu təsirli haldadır? Burada təsirli halın şəkilçisi yoxdur. Ona xüsusilə diqqət edin. Təsirli hal istəyirsə, siz qeyri-müəyyənlik bildirən təsirli hal seçə bilərsiniz. Amma təsirli hal şəkilçili sözü istəyirsə, siz qeyri-müəyyənlik bildirən təsirli hal götürə bilməzsiniz. Çünki qeyri-müəyyənlik bildirən təsirli halda təsirlik halın şəkilçisi yoxdur. Mənim əlim, bunu deyək, keçən dərsimizdə demədik. Mənim, sənin, onun, bizim, sizin, onların. Onlardakı im şəkilçisi yəlik hal şəkilçisidir. Ona görə mən, mənsubiyyət şəkilçili sözün qarşısına onun və yaxud da sənin qoyuram. Çünki onlar yəlik halıdır. Mənsubiyyət şəkilçili sözdə özündən qabaq yəlik halı söz tələb edir. Əgər o şəkilçi mənsubiyyətdirsə, mən yəlik halı sözü onun qarşısına qoysam, bir problem yaratmamalıdır. Ona görə mən qarşısına onun və yaxud da sənin qoyub yoxlayıram. Buradakı im dedik yəlikdir, əlim sözündəki im isə mənsubiyyət şəkilçidir. Fərqləndirilmiş söz adlı halıdır, qələm sözündən söhbət gedir. Deməli, qələm sözü uşaqlar mənsubiyyət şəkilçisi işlənibsə, o adlı halda olacaq.
İndi mən bu qələm sözünün nə sualına cavab verir? Baxaq görək. İki forması var. Ya bütün variantlarda nə sualına cavab verəcək? Mən yox dedim ki, bu qeyri-müəyyənlikdədir, qeyri-müəyyənlikdədir, yoxsa adlı haldadır. Bunu yoxlayacağam. Və yaxud da qələm sözündə i şəkilçisi olacaq və yaxud da in şəkilçisi olacaq. O şəkilçi mənsubiyyət şəkilçisi olacaq. Hal şəkilçisi olmayacaq. Bu iki variantda yoxlaya bilər də biz də bunu. İndi baxaq. Qələm sahibi, qələmin sahibi. Görürsünüz özündən sonra ki, mənsubiyyət şəkilçisi sözdür. Bu nə oldu? Qeyri-müəyyən yəlik al. Bu getdi. Qələmin qiyməti çox bahalıdır. Baxaq idi. İndi buradakı inin biz yoxlayaq ki, mənsubiyyətdir yoxsa yəlik. Sənin qələmin qiyməti çox baha idi. Olmur ki, sənin qələminin qiyməti olur. Amma biz artıra bilmərik axı, ona bizə ixtiyar verən yoxdur. Sənin qələmin qiyməti çox bahadır. Alınmır ki, deməli, in burada nədir? Yiyəlik al şəkilçisidir. Yəni, aslında özündən sonra da görürsünüz ki, zaten mənsubiyyət şəkilçili söz gəlir. Bu da getdi. Mən mağazadan qələm aldım. Qələmi mən mağazadan aldım. Gördünüz? Xəbərin yanında işlənmiş qələm sözünü, nə sonra cavab verən qələm sözünü. Mən cümlənin əvvəlinə gətirəndə nə oldu? Qələmi aldım. Yəni, müəyyənlik bedirən təhsil yada çevrildi. Deməli, bu i burada nədir? Daha doğrusu, qələm sözü burada nədir? Qeyri-müəyyənlik bildirən təsirli haldır. Yerində də çevirə bilirəm müəyyənliyə. Cümlənin əvvəlinə gətirəndə də müəyyənliyə çevrilir. Xəbərin yanında da gəlibdir. Deməli, bu söz qeyri-müəyyənlik bildirən təsirli haldır. Qələmin yaxşı yazın. İndi gəlin buradakı ini yoxlayaq. Qarşısına sənin qoy. Sənin qələmin yaxşı yazır. Aha. Sənin qələmin yaxşı yazır. Demək olur mu uşaqlar? Olur. Heç bir məna pozuntusu olmur ki, yox. Deməli, qələmin sözündəki in şəkilçisi nədir? Mənsubiyyət. Bir sözdə, baxın, indi belə baxaq. Bir sözdə kök və mənsubiyyət şəkilçisi varsa, o hansı haldadır? Təbii ki, adlı haldadır. Yəni, adlı hal deyərkən biz sıfır şəkilçili söz istəmirik ki, orada mənsubiyyət şəkilçili söz də ola bilər. Elə, kifayətdir deyə düşünürəm. Digər testləri test topusuna alıb işləməyiniz tövsiyə olunur ki, daha yaxşı mövzunu anlaya biləsiniz. Oldu uşaqlar, sağ olun. Bugünlük dərsimiz bu qədər. Növbəti dərsimizdə görüşərik.